Müasir Azərbaycan tarixinin şanlı səhifələrindən biri olan Aprel döyüşlərindən 4 il keçir. Bizi həm qürurlandıran, həm də dərin kədərə qərq edən 4 il. Aprelin 1-dən 2-sinə keçən gecə başlayan və tarixi 4 günlük müharibə kimi keçən bu döyüşlər bütün dünyaya xalqımızın necə həmrəy, ordumuzun necə qüdrətli, düşmənin necə qorxaq və zəif olduğunu bir daha nümayiş etdirdi. Ordumuz bir sıra strateji əhəmiyyətli yüksəklikləri düşmən işğalından azad etdi. Bugün orada yaşayan insanlar daha təhlükəsiz şəraitdədirlər. 4 gün çəkən müharibə bizdən Mühit Orucov, Murad Mirzəyev, Elnur Əliyev, İnqilab Quliyev kimi dəyərli hərbçilərimizi aldı. Amma düşmən sevinməsin. Azərbaycanda hər gün yeni Raquflar, Muradlar, Elnurlar dünyaya gəlir. Şəhidlərimizin qanı yerdə qalmayacaq. Şəhidlər ölmür, onlar hər gün yenidən doğulur. Şəhidlər xalqın qürur yeri, qan yaddaşıdır. Qisas günü çox yaxındadır.